bir yerden geldiniz ki. Bizde danalıq deyirdiler, Ruskırlan danalıq deyirdiler, sadıq olduğunu məntəqə deyirdiler. Bizde dediğim gibi bizim kent balaca olduğuna göre, yani o başka kentlerde kimi yaylaq, kışlaq diye bizde çünkü təbiyyətimiz çok da keskin iqlim olmadığı için yaylaqlarda az olmurdu. Heyvan malqaranı, iri boynuzlu ve kiçik boynuzlu malqaranı çıxardılar, danalıq deyilən vardı, orada fermalar var idi, yani çomlar var idi, oraya köçürdürdüler yay ayında, esas o 3 ay orada olurdu. Sonra məntəqədə otarılırdı, orada da qurulmuşdu. Yani o yaylaqda da heyvanların orada südlərini salmıb, kimiler gedir dəyə qururdu, biz dəyə deyirdik. Dəyələr qurulurdu, arvad uşaq gedirdi, kim o işlə məşğul idi, onların ailələri də köçürdülər. Kimindəki, məsələn, malqara ilə məşğul olurdu, çox idi qapısında təsərrüfatı. Onlar da məsələn, onlar da köçürdülər. Amma bizim kənddə, mən bizim çünki kəndimizi yenə də deyirəm, öz yaşadığımız dövrə qədər deyirəm, 88-ci ilə qədər bizim kənddə elə deyim ki, bir şəxsin elə çox, çünki Sovet hakimiyyəti qurulduqdan sonra elə bir icazə verilmirdi ki, hər kəsin çoxlu malqarası olsun, hər kəsin özünə uyğun. Məsələn, bizdə 22-20, ən çox olanda 25 dənə, üzr istəyirəm ki, çəpişlə, keçiklə, quzuyla 25 ədəd olurdu, xırdı boynuzdu. İri boynuzda bir 4 dənə, 5 dənə özümüz üçün, yəni böyük deyimsə ki, o çoxlu malqarası olan kolkozlu sürüləri var idi. Herkes de orada biri quzu, biri toğu, hər bir şeylə məşğul. Bulaqlarımızdan gür bulaq var idi, sonra məsmən bulağı var idi. Bir de bizim kəndin içində, kəndimizdən o toy bu toy deyirdi, böyük çay gəlir. Təəssüf olsun ki, o çaya da qoyulmamışdı. Çünkü ben indi coğrafiyacı kimi deyirəm, əslində yer adları insanların qoyduğu, coğrafi adlar insanların özləri qoyduğu ada uyğun olur və bunu da artıq onu rəsmiləşdirirdilər. O bizim o çay nəyə görəsə o çaya ad qoyulmamışdı. Gür bulağının adı var idi, sonra qızlar bulağı var idi, gür bulağı, qızlar bulağı, zenişli bulaq var idi. Zeniş, çünki ətrafında zeniş ağaçları çox olan bir bulağımız var idi, zenişli bulaq var idi. Qədölən dərə deyirdik, Qədölən dərənin yanında da bir bulaq var idi. Yəni o kim hərə bir deyirəm də ada görə, sonra quzey meşələr arasında Sədənəxaçla bizim aramızda orada bir bulaq var idi. Bulaqlarla zəngin olan təbiət. Və eyni zamanda mən bayaqlar dedim, Məhəmməd müəllimin böyük bizim kəndin insanlara göstərdiyi ən böyük əməklərindən biri bizim kəndə Gür bulağından birbaşa evlərə krant çəkilmişdi. Bizdə kənddə hər kəsin qapısında krant var idi. Dahi bizdə gedib hərə bir kimsə haradansa toplanıb. Bəlkə bizdən qabaqki devirdə var idi. Mən öz yaşadığım devirdə bizim evin düz içərisinə xüsusi krantlar çəkilmişdi. O krantlardan biz evimizdə, qapımızda və bir də bir gözəl xüsusiyyət var idi. Qapını sulamaq üçün, suvarmaq üçün axlar çəkilmişdi. Hər kəsin qapısına növbə ilə gəlirdi. Hamı öz qapısını, bacasını suluyurdu. Gözəl də bizdə təbiətimiz o qədər Dərə kəndinin təbiəti, bizdə xiyar da, pomidor da yetişirdi, eyni zaman gül kələmi. Demək o gül kələminin toxumunu bizim kəndə kimsə gətirmişdi. Mən bilən o zaman Tofiq müəllim var idi, Məhəmməd müəllimin böyük oğlu, bizdə dil ədəbiyyat müəllimimiz Tofiq müəllim, Hüseynov. Mən bilən gül kələminin toxumunu gətirmişdi bizim kəndə. Və onu əkmişdik, ondan biz həmin çox gözəl turşular qoyurduq. Sonra biz ki, özümüz üçün kələm əkirdik, xiyar, pomidor. Bizim kənddə bilmirəm, kol armudu deyirdilər. Kol armuduna kimi, cır armud kimi bizim kənddə yetişirdi. Eyni zamanda bizdə ərik yetişirdi. Bizdə çox gözəl antanovka, qırmızı almalar var idi. Armudlar var idi, indi duşes armud deyirlər. Çübəl, məsələn, bir-ikisi bir kilo gələrdi. O qədər böyüklükdə. Bizim də həyətimiz qırsotlu torpaq idi. O qırsotluğunda O armuddan mənim atam rəhmətli əkmişdi. Biz təzə atamla anam 65-ci ildə, mənim anamla atam 65-ci ildə ailə qurmuşdular. Yəni, onların qədim evdə deyildilər də, özləri qurduqları həyətləri, evləri idi. Bizim ağaçlar sizə deyim ki, elə-belə qədim yaşa olan ağaçlar deyil idi, az illik yaşları idi, amma artıq hamısı bar verən ağaçları idi. Belə çox gözəl də təbiətimiz var idi. Eyni zamanda Göyçə Gölünün bilirsiniz ki, balıqla
zenginliği. Hətə Göyçə Gölü. Göyçə Gölü üç cür balıq var idi əsas. Ona baxdəng də deyirdilər, qızıl balıq da deyirdi. Bizim cəmat ona işığa baxdəng ya da ki qızıl balıq deyirdilər. Bir də siqa balığı idi, qara balıq da var idi. Qara balıq nə idi? Bütün kənd cavanlar və insanlar neyinir? Onlar istini sevirdi. Yay ayında onlar o çaya çıxırdılar. Bizim dedim axı kənddən birbaşa Göyçə Gölünə tökülən çay var. O çayda siz təsəvvür edin ki, tökülürdü, gəlirdi Sevan Gölünə. Sevan deyirəm, Göyçə Gölünə. Göyçə Gölünə tökülürdü, Göyçə Gölündə uşaqlar neyinir? Gedirlər çayın başını bir saatlik, iki saatlik istiqamətini dəyişirdilər. O balıqlar orada qalırdı, onu yığırdılar, o balıqları gətirirdilər, təmizləyirdilər. Evlərin kırşalarının altında naves var, navesin altında qurudurdular, duzluyub qurudurdular, onu qışda istifadə edirdilər. Sonra balığı necə gedirdilər qış ayında, yayda belə son vaxtlar bizim devrimizdə artıq gəmilərlə, gəmi deyəndə o balaca təhnələr deyirlər də, indi gəmilərdə tuturdular, orada da belə gedib kim istəyəndə alırlar. Qışda isə o donurdu, bilirsiniz Göyçənin təbiəti sərt olduğuna görə su donurdu, Göyçə Gölündə donurdu. O donanda gedirdilər onun arasını belə qırırdılar, tilov atırdılar və tilov atıb balıqlar tuturdular, siqa balıqlar. Mənim Allah ölənlərimizə rəhmət eləsin, rəhmətli mamam, Xudavədi Yetər Səməd qızı balıqdan dolma pişirirdi, kotlet pişirirdi. Siz təsəvvür edin ki, bir delikatis bir yemək idi. Eyni zamanda bizim toylarda balıq axşamdan pişirilirdi, qoyurdu, soyuyurdu. Bunu bir, sən soy, nə deyirlər onu, soy yemək kimi, soyutmasını bir desert kimi verirdilər toylarımızda. Balıq verirdilər, məsələn, boğlama elənirdisə, bozbaşı verilirsə, onun yanında balıq da xüsusi verilirdi, o da bir yemək idi. Toylarımız, bilirsiniz toylar nətər idi. Mən yaşadığımda bizdə toyda bir adət var idi, qızın da sağlışı var idi, oğlanın da, qıza bacı deyirdilər, bacı-bacı deyirdilər, yəni padruqayni deyirlər, bacılıq deyirdilər, oğlanların da sağlışı olurdu. Bir gözəl bir adət ənənə var idi, bu xına elənirdi, xına qızın öz evində olunmurdu məsələn, qızın rəfiqəsinin evində olurdu. Yəni, bacılığı deyirdilər. Həmən toydan bir gün öncə o qız gedirdi gecəni, orada xına olurdu. Xına olduqdan sonra da qızın evində bir balaca olduqsa gedirdilər. Qızın bacısı gildə qalırdılar, bacılığı gildə. Orada bir gecə orada qaldı, səhər oğlan evi gəlir, onu qızın bacı evindən götürürdülər, qızı gətirdilər ata evinə. Oğlan bacılıqdan götürür. Bəli, bəli, qızı gətirirdilər ata evinə. Ata evində onu geyindirirdilər. Geyindirdikdən sonra çıxardırdılar. Məsələn, məsafə yaxın olanda piyada zurna, bizdə də həmişə qara zurna müşahiyyəti ilə evinə aparırdılar. Sonra axşam yemək, içmək qutarırdı. Axşam bizdə, mən sizə deyirəm, klubumuz var. Çox gözəl klubumuz var idi. Axşam gəlinlə bəy əynini dəyişirdilər. Yəni, gəlin bəy paltarını dəyişirdilər. Onlar bir tamaşaçı kimi gəlirdilər, otururdular. Tamaşaçı kimi, elə necə kluplarda, kinoteatrlarda necədir, otururdular. İnsanlar bir-birini rəqsə dəvət edirdilər. Saat 6-dan sonra klubda davam edirdi. 2-yə qədər, 3-yə qədər rəqs olunurdu. Çox gözəl, bizə şax hazırlanırdı. Qızın elə bir oğlan tərəf, oğlana başqa oğlan hazırırdı. Qız şaxı bəzirdilər, gəlin ki, onu qızın rəfiqəsindən oğlanın sağdışı, o qız onu oynayırdı, onu satırdı oğlanın sağdışına. O şaxın üzərinə də çox gözəl neymətlər, ya alma, armud, nə bilim, eyni zaman şirniyyatlar, nə bilim, bir də belə bir adət var idi, bilmirəm, o çox yerdə var idi. Oğlanın elə bir başında, qızın rəfiqələri olduğu kimi, oğlanın da başında dostlar olurdu sağlışlara. Məsələn, 20-21 dənə cüt corab alınırdı, dəsmal alınırdı. Corab, dəsmal, o oğlanın başında gələn, sağlışın başında gələn oğlanların hər birinə hədiyə verilirdi. Belə bir adət də vardı. Qızın rəfiqələrinə də ayrı cür hədiyələr hazırlanırdı. Qızın elə bir sağlışın ətrafındakini, o da bir kəndin cavanlarına bir simbolik olaraq bir hədiyə verilirdi. Onları da bir necə xoş olsun deyə. Şaxı oynadırlar, müəyyən qədər pula satırdılar. Öz istəyir, deyirdi, tutaq gəlini maat vermirdi. Qani ilə baxırdı şaxın çəkisinə,